Onların gəlişi sanki ölüm mələyinin gəlişi kimi idi. Gecələr ova çıxmış ac canavara bənzədirdi biz onları. Bu barədə Fransadan könüllü olaraq Qarabağa gəlmiş erməni döyüşçüsünün döyüş xatirələrində bəhs olunur. Ən böyük qorxumuz dron və pualar idi. Pualların səsini eşitdinsə artıq ölmüsən. Onlardan qaçış mümkünsüzdür. Vızıltı eşitdinsə demək artıq nişangahdasan və nə etsən də, hara qaçsan da ölümdən qurtuluşun yoxdur. Onlar ən çox gecələr, dumanlı və çiskinli havalarda gəlirdilər. Əskərlər səngərlərin qarşısına kartof çipsisi tökürdülər ki, onlar gələndə xışıltıdan bilsinlər. Onların gəlişi sanki ölüm mələyinin gəlişi kimi idi. 3-4 nəfərlə gəlib səngərdəki silahlanmış 20-30 erməni əskərini öldürərək gəldikləri kimi də yoxa çıxırdılar. Gecələr ova çıxmış ad canavara bənzədirdik biz onları. Biraz real çıxmasa da bəzən düşünürdük ki, onlar ümumiyyətlə insan deyillər. Bəlkə də ya zombi, ya da robotuydular. Üstümüzə gələndə pulemyotla vururduq, yıxılırdılar. Biraz yerdə eşələnib, sonra yenə qalxıb üstümüzə şığıyırdılar. Hətta özüm dəfələrlə şahid olmuşam ki, bugün öldürdüyümüz əskər sabah dirilərək yenə üstümüzə gəlirdi. Deyirlər ki, 1500 erməni əskəri 5-6 Azərbaycan əskərinin qarşısından qaçdı. Bəli, qaçırdıq. Çünki qaçmasaydın ölümün mütləq idi. Yenə deyirəm, onlar insan deyillər. Nəsə ölümsüz bir şeydilər. Öldürmək olmurdu. Vurduqca yıxılıb yenidən qalxırdılar. Şuşa döyüşləri daha dəhşətli idi. Biz onları yoldan gözləyirdik. Amma bir də ayılırdıq ki, onlar artıq canavar sürüyə girən kimi içimizə giriblər. Həm də yalın əllə. Çox dəhşətli bir döyüş idi. Erməni əskərlərini dişləri ilə parçalayırdılar. Xankəndinə gətirilən meyidlərin əksəriyyətinin boyunlarındakı şah damarları dişlə qoparmışdılar. İnsan bunu edə bilərmi? Əlbəttə ki, yox. Bunu ancaq zombilər edə bilər. Deyirlər ki, Artsaxı azad etmək üçün yenidən müharibə edəcəyik. Bu zombiləri görən əskər və ya zabit bir daha Artsaxda döyüşmək istəməz, deyə xatirələrdə bəhs olunur.